إن الحمد لله نحمده ونستعينه ونستغفره ونعوذ بالله من شرور أنفسنا ومن سيئات أعمالنا من يهده الله فلا مضل له ومن يضلل فلا هادي له وأشهد أن لا إله إلا الله وحده لا شريك له وأشهد أن محمدا عبده ورسوله اللهم انفعنا بما علمتنا وعلمنا ما ينفعنا وزدنا علما. Demek Ramazan ayı artık vidalaşma üzeredir. Ramazan'ın artık bir neçe günleri kalıp ve Allah'tan isterim ki Allah Teala bizi bu Ramazan'ın kalan günlerini özüne ibadette geçirmeye, özünü razı kaldığı, sevdiği emeller etmeye müvaffak eylesin. Çünkü diye esas mesele kamil sonluktadır. Esas mesele nagis başlangıcda yok. Kamil sonluktadır. Ola bilsin ki kimisə başlanğıcı naqisdir, amma əsas odur ki, axır. Çünki əməllər də insanın əməlləri sonluğuna görədir. Sonluğuna görə götürülür. Və Ramazan ayı ümumiyyətlə bir mədrəsədir. Bir möcüzədir. Fikirləşən insan üçün, ibrət alan insan üçün bir mədrəsədir ki, insan özünü düzəltsin. Ramazan ayı il içərisində, ildə, aylar içərisində sanki insanın ömrü kimidir. Tez başlayır, tez də qurtarır. Və insan ömrü də belədir. Dünyaya gəlir və dünyadan köçür. Və sonra əməllər hamısı yazılır. Əməl dəftərinə və qiyamət günü açılır. Və günlər sanki dəftərlərdir. Hər gün bir dəftər, bir vərəqdir. İnsanların əməlləri hesab eləyir, yazır, doldurur və qiyamətə qədər açılmır. Və ağlı insan da özünə fayda verən şeyi bilir və özünə zərər verən şeyi də bilir. Və bu dəftərləri ağlı insan daim müraciət eləyir, təkrarlayır, baxır, nəzərə alır və hesaba çəkir. Və nəfsi hesaba çəkmək Ramazanda bir fürsətdir və ümumən müsəlman ömür boyu il ərzində özünü hesaba çəkməlidir. Gündəlik etdiyi əməlləri. Etdiyi naqisliklərə görə, müqəssirliyə görə, çünki ağıllı insanın ağlının gərəkdirdiyi şeydir ki, özünü hesaba çəksin. Və oruc tutan insan da xüsusi olaraq, çünki orucla, itaətlə məşğuldur, Allaha tərəf üst tutmuşdur və bu nəfsi hesaba çəkməyə daha tez yönəlməlidir. Çünki həqiqətən oruç da insan həqiqi oruç. Yəni sadəcə yemək içməyə saxlayan yox, həqiqi oruç da insan. Özünün Allaha yaxın olduğunu hiss edir. Və qafillikdən ayılır. Qəflətdən ayılır. Nəfsinin tovlaması ona qalib gələ bilmir. Və batil dəvətçilərinin bərbəzəkli sözləri onu aldatmır. Və tənbəlliyə qapanmır. Və rahatlığa tərəf meyl eləmir. Salih əməllərə üst tutur. Və Ramazan ayının ən böyük faydalarından da odur ki, hər il təkrarlanır. Hər il təkrarlanır ki, yatan insan ayılsın. Və qafil insan qəflətindən oyansın. Ki nəfsi istəklərinə insan hakim olsun. Necə ki Ramazanda nəfsi istəklərinə hakim olur, ona halal olan şeyləri tərk eləyir. Fəcr doğandan məğribə kimi, gün batana qədər. Və oruclu insan da nəfsinin istədiyi şeylər, şəhvətinin çəkdiyi şeyləri tərk eləyir. Oruc vaxtı, halbuki buna şiddətli ehtiyacı var. Elə bir vaxtda, elə bir yerdə ki, Allahdan başqa heç kəsini görmür. İstəsə yiyə bilər. İstədiyi şeylə elə bilər. Lakin Allah Taalanın nəzarəti, Allah Taalanın görməsi, Allahı təzim insana mani olur. Və bu da insanın imanının səhih olmasına bir əlamətdir. Ki, insanda iman var. İman olmasa, təqva olmasa, bunu eləməz.
Ve oruçta insan da Rabbi yanında olan şeyler ümit ederek nefsinin istediği şeyler terk edilir. Başka emeller olabilir kimse görür ama orucu ise Allah'tan başka hiç kimse görmür. İnsan da Allah'ın nezareti, Allah da görür, Allah nezaret edir diye bu şeyleri terk eder. Yani başka bir var ki kimse görür diye terk eder, falan şey eylemir ki bakır, cemaat görür. Ama oruçlu insanın orucunu devam ettirmesi yalnız Allah'ın nezareti, Allah Teala'nın bakmasına, murakabeye göredir. Ve ümumiyyətle insanın özünün nəfsini hesaba çekmesi, ölüm, ölümden sonraki hayatı düşünmesi ki bundan sonra, bu hayattan sonra berzah alemi gelir. Ve ondan sonra qəbir aleminden sonra hesab günü, məhşər günü, elə bir gün ki, o günün miqdarı 50 min ilə bərabərdir. İnne yevmen ində rabbike ke elfi sənətin mimmə təuddun. Rəbbin yanında bir gün sizin saydığınız 50 min ilə bərabərdir. Yani oruclu insan da bu həyatı, qarşıda gələn, həqiqi gələcək həyatı göz önünə qoyur. Və onun üçün hazırlaşır ki, 50 min illik bir gün. Ve Peygamber sallallahu aleyhi ve sellem ve sahabeler de Müslümanlar için nümunedir. Qabaqda getdiler. Onlar bu meseleleri nəhsi hesaba çekmek, Allah'ın nezareti, kıyamet için hazırlaşmağı bir nümune olarak bize koyup getdiler. Ve vaxtı Peygamber sallallahu aleyhi ve sellem Sahih Müslüm'de Abdullah ibn Mesud deyir ki, Peygamber sallallahu aleyhi ve sellem Abdullah ibn Mesud'a dedi ki, İqra aliyyə, mənə oxu, yani Kur'an'ı mənə oxu. Ve o dedi ki, اَقْرَوْ عَلَيْكَ وَعَلَيْكَ اُنْزِلْ Yani sana nazil edildiği halde ben sana mı okuyayım Kur'an'ı? Peygamber sallallahu aleyhi ve sellem dedi ki, اِنِّ اُحِبُّ اَنْ اَسْمَعَهُ مِنْ غَيْرِ Ben başkasından işitmeyi sevirem Kur'an'ı, başkasından dinlemeyi sevirem. Ve Abdullah Mesud da Nisa suresinin evvelinden okudu ve 41. ayaya çatanda فَكَيْفَ اِذَا جِئْنَا مِنْ كُلِّ اُمَّتٍ بِشَهِيدٍ وَجِئْنَا بِكَ عَلَى هَا اُولَيْ شَهِيدًا Her ümmetten bir şahit getireceğimiz ve seni de bunlara şahit getireceğimiz gün onların halı nece olacak? Ve Abdullah ibn Mesud diyor ki baktım ki Peygamber sallallahu aleyhi ve sellem ağlayır. Yani Allah Resulü sallallahu aleyhi ve sellem o günü insanların mehşer gününü ve her ümmetten de öz peygamberinin şahit olacağı gün ve bu ümmete de Peygamber sallallahu aleyhi ve sellem şahit olacağı günü hatırlayarak ağlayır. Ve sahabeler de belaydılar. Ebu Said el-Hudri deyir ki, Peygamber sallallahu aleyhi ve sellem bir gün hutbe verdi. Ve dedi ki, اِنَّ اللّٰهَ خَيَّرَ عَبْدًا بَيْنَ الدُّنْيَا وَبَيْنَ مَا عِنْدَهُ فَاَخْتَارَ مَا عِنْدَ اللّٰهِ Allah da bir kuluna seçim verip, dünya ile Allah yanında olanı hansını seçsin? Ve o da Allah yanında olanı seçti. Ve bunu deyende Ebu Bakır radıyallahu anh'ın ağlama başladı. Ebu Said el-Hudri deyir ki, ben özüme dedim ki, bu şeyhi, bu kocanı, bu yaşlını ağladın nedir? Niye ağlayır? Allah da bir kuluna seçim verip dünya ile ahiret arasında, Allah yanında olanlar arasında, o da Allah yanında olanı seçmiştir. Yani burada niye ağlayır ki? Ve sonra deyir ki, Ebu Said el-Hudri radıyallahu anh'ın, Peygamber sallallahu aleyhi ve sellem hemen kuluydu. Allah'la seçim verdiği. Ve Ebu Bakır da bizim içimizde bunu en yakışı bileniydi. Peygamber sallallahu aleyhi ve sellem diyor ki, Ya Ebu Bakır, la tebki. Ey Ebu Bakır ağlama. İnne emennen nâsi aliyye fi suhbetihi ve malihi Ebu Bakır'ın. İnsanlar içerisinde benim için sahabelik ve malını en çok harcayan, cömertlik eden, Ebu Bakır'dı. وَلَوْ كُنْتُ مُتَّخِذًا مِنْ اُمَّتِي خَلِيلًا مِنْ اُمَّتِي Eğer ümmetimden halil götürmüş olsaydım, halil dostluğun en son nöktesidir. Eğer ümmetimden halil götürmüş olsaydım, Ebu Bakır'ı götürerdim. وَلَكِنْ اُخُوَّةُ الْاِسْلَامِ وَمَدَّتُهُ Lakin İslam kardeşliği ve İslam sevgisi vardır. لَا يَبْقَيَنَّ فِي الْمَسْجِدِ بَابٌ اِلَّا سُدَّ اِلَّا اَبَابُ اَبُ بَكْرٍ Sonra Peygamber sallallahu aleyhi ve sellem dedi ki, mescide açılan hiçbir kapı kalmasın, bağlansın yalnız Ebu Bakır'ın kapısından başka.
Ve baktı Ömer ibn-i Hattab ocak yanır karşısında ve nefsini hesaba çekir. Elini uzadır oda taraf, ocağa. Ve deyir ki, ey Hattab'ın oğlu, buna dözersen. Ocağa elini uzadır ve deyir ki, buna dözersen. Bu alova, bu oda dözersen. Halbuki Ömer radıyallahu anh özüydü diyen ki, ey insanlar, nefsinizi hesaba çekin, siz hesaba çekilmemişten evvel. Əməllərinizi tərəziyə qoyun, tərəziyə qoyulmamışdan əvvəl. Yəni, nə qədər ki, sən bu dünyadasan, əməllərin hesaba çəkilmir. Nə qədər ki, səni hesaba çəkən yoxdur, Allahla hesaba çəkmir, sağsan, özünü hesaba çək. Və bil ki, qarşıda o dəhşətli günlər var. Qiyamət günü, ölümdən sonraki həyat. Abdullah ibn Umar radiyallahu anhümə, bir gün səhərin su içir və ağlayır və soruşanda səbəbini deyir, cəhənnəm əhlinin arzusu yadına düşür ki, cəhənnəm əhli səhərin su arzulayacaqlar, səhərin su. Lakin onların istəyi ilə özləri arasında maniyə çəkiləcək, verilməyəcək. Və Allah Teala Ərəf surəsində buyurur ki, وَنَادَ أَصْحَابُ النَّارِ أَصْحَابَ الْجَنَّةِ Cəhənnəm əhli cennet ehlini sesliyor, çağırır. Ve deyir ki, en afidu aleyna minel ma, bizim üzerimize su tökün. Av mimma razaqakumullah, veya Allah Teala'nın size ruzuluk verdiğinden tökün. Cennet ehli deyir ki, qalu inna Allah harramahu alel kafirin. Deyirler ki, Allah Teala bunları kafirlere haram etmiştir. Yani insan hesaba çekir, fikir verir, su içir. Lakin dünyada yaşasa da, hərəkəyat var, amma özünü harada təsəvvür edir? Qiyamət günü, ahirətdə o halı təsəvvür edir. Özünü hesaba çəkir. Yəni, insan bu dünyada sağikən özünü ahirətdə hesab eləsə, o soru, sual, haqq hesabı başa düşsə, başqalarının qeybətini eləyərmi? Başqalarına zülm eləyərmi insan? İbadətə səhlənkar olarmı? Dünyaya yapışarmı sanki əbədi yaşayacaq kimi? Ona görə bu problemlərin əsas səbəbi insanın zəifləməsinin, günahlara tərəf şığıması, günahlara tərəf ləhliyə-ləh qaçmasının səbəbi insanın bu qiyamətə imanı, ahirətə imanının zəif olmasıdır. Və bax, ondan sonra sahabələr gəlir. Sahabələrdən sonra tabiinlər, salih sələflər. Və hətta sələflərdən birisi başına su tökür, çiməndə qaynar su tökür və ağlayır. Və sonra deyir ki, Allah Təalanın bu ayəsi yadıma düşdü. Həc surəsi 19-cu ayə وَيُصَبُّ مِنْ فَوْقِ رُؤُسِهِمُ الْحَمِيمِ Onların başlarından aşağı qaynar su töküləcək. Və isti sökür və o yadına düşür. Ki qaynar həmim qaynamada son həddə çatandır. Dünyada deyək 100 dərəcədir. Amma ahirətdə biraz başqa cür, daha şiddətlidir. Və ona görə deyir ki, ey deyir, özünə xeyir istəyən insan, Allah mənə və sizə rəhm eləsin. Desən, Ramazan ayındasan və Ramazan ayı hələ ki qurtarmayıb, hələ ki günlər qalıb və bu günlərdən yaxşı, faydalı istifadə elə. Ramazan bir fürsətdir. İstifadə eləsən, ola bilsin Allah Təalanın bağışladığı qullardan oldun. Çünki hər gecə Allah Teala cəhənnəmdən insanlar azad edir. Hər gecə, Ramazanın hər gecəsi. Nə bilirsən, bəlkə sən onlardan oldun. Çalış özünü hesaba çək. Öz nəfsini hesaba çək. Əməllərini hesaba çək. Müqəssirliyini düşün. Necə ki, Həsən Əl-Basri rahmetullah deyir ki, gələn hər bir gün dünyada danışır və deyir ki, ey insanlar, mən təzə yeni günəm və məndə olunan əməllərə şahidəm. Əgər gün batdısa, mən bir də qiyamətə qədər qayıtmayacağım. Həsən Əl-Basri deyir ki, hər gün bunu deyir. Və sən əgər bunu bildinsə ki, hər gün bunu deyir, onda sən qabından çəkin. Qabın nə idi? Uduzmaq. Ticarətçilər yaxşı bilir qabın. Qabın ucuz şeyi,
çox baha qiymətə almaq və yaxud da çox bahalı, dəyərli şeyi ucuz qiymətə satmaqdır. Bir manatlıq şeyi 1000 manata alıb, sonradan başa düşür ki, insan ki bu 1000 manat deyil, bunun qiyməti 1 manat imiş. Və yaxud da bahalı 1000 manatlıq bir şeyi 1 manata satır. Sonra ayılır ki, bunun qiyməti 1000 manat, 1 manat deyil. Və Həsən Əbəsi deyir ki, sən deyir, qabından çəkin. Sən Allah da Quranda deyir ki, Təğabun surəsi, Allah da nazib, Təğabun. Təğabun nədir? Aldanma, qarşılıqlı. Və alimlər deyir ki, qiyamət günü olanda öləndən sonra insan o qabın nə qədər uduzduğunu, aldandığını onda biləcək. Ahirətlə, cənnət neymətləri ilə fani dünyanın arasındakı fərqi görəndə onda biləcək ki, nəyi uduzub, nəyi əldən bıraxıb. Ona görə cənnət əhlinin həsrət çəkdiyi şeyə cənnət əhli deyələ. Cənnət əhlinin həsrət çəkdiyi, peşman olduğu şey nə olacaq? Allahı zikr etmədən, Allahı yad etmədən keçirdiyi vaxtlar. Dünyada Allahı yad etmədən zikirsiz keçirdiyi vaxtlar. Bu, Allahı yad etmədən görə günahlarla, asiliklərlə, yalan, qeybət, böhtanla olan vaxtlar necə ola bilər? Və Həsən Əbəsi deyir ki, sən qabından çəkin və tənbəllikdə davamiyyətli yaşamaqdan çəkin, nəfsi istəklərə tabi olmaqdan çəkin. Əksinə çalış ki, özünü xilas edəsən. Necə ki, Peyğəmbər s.ə.v. buyurur ki, Kullun nəs yəqdu, bütün insanlar səhər çıxır. Fəbəyun nəfsəhu, öz nəfsini satır. Fəmu'tiquhə əv mubiquhə, ya onu azad edir, ya da ki, həlak eləyir. Ya insan ticarətdədir. Ya sən Allahla ticarətdəsən, Allaha satırsan özünü. Necə ki, Allah da Tövbə surəsində buyurur ki, اِنَّ اللّٰهَ اِشْتَرَى مِنَ الْمُؤْمِنِينَ اَنْفُسَهُمْ وَاَنْوَالَهُمْ بِأَنَّ لَهُمُ الْجَنَّةِ Allah təala müminlərdən nəfslərini və mallarını cənnət əvəzində satın alır. Yəni, müştəri Allah təaladır. Ya sən Allaha satırsan, ya da ki, günahlarla, müqəssirliklərlə insan özünü şeytana satır. Muhammed Səfərini rahimehullah sələf alimlərindən deyir ki, bil ki, ağıllı insan yemək içməyi ilə sadəcə ləzzət almaq qəsd eləmir. Əksinə aclıq getsin, bədəni güclənsin ki, itaətdə dura bilsin. Bunu qəsd eləyir. Halbuki, yəni, halal şeylərlə ləzzət almağa görə insan qınanmır. Qınanması bu halal şeylərdən ləzzət almasına qapanmasındadır. Ancaq məqsədi odur, daim bunun içindədir. Buna görə qınanır. Oruc da insanın nəfsi istəklərinin, şəhvətinin istədiyi şeyləri tərk eləməsindədir. Əsli şeylər, hansı ki bu əsli şeylər, yemək, içmək, hansı ki insan bunun üçün, bunun üzərində yaradılıb. Bu cür fitrəti belədir. İnsanın şəhvəti var yemək, içməyə. Əgər bu şəhvət istək olmasa, İnsan ölər. Yemək, içməyə, şəhvəti, istəyi olmasa, yeməsə, içməsə, öləcək. Və həmçində yaxınlığa şəhvəti olmasa, evlənməyə, istəyi olmasa, nəsil olmayacaq. Hansı ki, bu fitrətində var insan. Və oruçda insan da bu əsli özündə olan bu şəhvətləri tərk eləyir. Hansı ki, Allah da insanı bu cür yaradıbdır. İnsan bunu tərk etdiyi üçün Allah Taala özünə nisbət elədi. Halbuki bütün əməllər kim üçündür? Allah üçündür. Amma bu ilə yanaşı Allah Taala ki, oruc mənim üçündür. Çünki orucda insan bu şeyləri tərk eləyir. Və sonra buyur ki, şəhvətini, yeməyini, içməyini mənim üçün tərk eləmişdir. Və bəzi sələflər demişlər ki, xoş halına o insanın, tubə olsun. Tubə nə idi? Yəni, xoş halına və yaxud da cənnətdə ağac, tubə ağacı. Yəni, tuba olsun, xoş halına olsun o insanın ki, hal hazır ki, nağdı olan şəhvəti tərk eləyir, ona vəd olunan görmədiyi şeylər üçün. Bəzilər deyilər, bu nağdıdır. Bu nağdıdır, bu nisiyədir. Ona görə ki, xoş halına o adamın ki, nağdı olan, nəfsi istədiyi şeylər tərk eləyir, nə üçün tərk eləyir? Allahın ona vəd etdiyi şeylər üçün. Və oruçdan da, oruç tutan insan həm fərz, həm nafilə, Allahla görüşməyə layiq insandır.
Ve buna da işare hadiste var ki Peygamber sallallahu aleyhi ve sellem buyuruyor ki oruçta iki ferah var, iki sevinç var. Birisi ne vakti? İftar vakti. İftar vakti niye sevinir? Allah'ın verdiği ruziyle iftar edin ve hemçinin de alimler diyor ki ondan da daha önemlisi Allah Teala'nın ona buyurduğu bu orucu tamamladığı için sevinir. Ki oruç tutmuştu, iftar eledi, tamamladı orucunu. Ve ikinci ferahi de ne vakti? Allah'la görüşeceği gün. Demek oruç tutanın Allah'la görüşmesi var. Ve sonra diyor ki ağıllı insan, Allah mene ve size rahmet etsin. Nefsi hesaba çekmek her bir ağıllı insanın işidir. Ve hususen de Ramazan ayında bu üstün faziletli mevsimde öyle bir mevsimdir ki şeytanlar zincirlenip, azgın cinler bağlanıp ve fırsattir kütlevi şekilde hamı ibadet eder, hamı oruç tutur, gece namazlar, teravih namazlar ve insan nefsini hesaba çekmek için fırsattir. Sen de bununla istifade ile hususen de ahır 10 gün gelir. Hansı ki bu 10 günde Kadir gecesi var. Ki Kadir gecesi 1000 aydan daha hayırlıdır. 1000 ay, 360 veya 365 günde cemisi 10 gündür. Yani cemi 10 gün, cemisi 10 gece. Eğer insan bunu istifade etmişse, bundan faydalanmırsa Peygamber sallallahu aleyhi ve sellem hadiste diyor ki Ramazan ayında bir gece var ki 1000 aydan hayırlıdır. Ve sonra diyor ki kim ondan mehrum olarsa hakiki mehrum olur. Hakiki mehrum insan olur. Ki Ramazan'daki o Kadir gecesinin hayır bereketinden mehrum kalmıştır. O da nece olur? İnsan ibadet edemeyir. Geceleri yani adet üzere gelir. Ona göre alimler diyor ki insan adetten çıkmalıdır. Hem şey yaşadığı kimi seher durdun, yedin, içtin, gittin, işe geldin. Bundan çıkmakla, adetten çıkıp biraz ciddi şekilde çalışmak lazım. Hüseyin de bu ahır günler kalır. Yani bu adeten yaşamayı terk edip Allah'a ciddi şekilde ibadet lazım diye ki Peygamber sallallahu aleyhi ve sellem ahır 10 günde ciddi şekilde çalışardı. Ve Allah'tan isterim ki Allah da bizi Ramazan ayında bağışlanan kullarına etsin. Ve bizi cehennemden azat ettiği bendelerine etsin. Ve bizi Firdevs cennetinde Peygamber sallallahu aleyhi ve selleme yoldaş eylesin. Amin. Subhaneke Allahumma ve hamdik. Eşhedü en la ilahe illa ente. Estağfurullah.